Так, всем добрый день. У нас сегодня с вами, так, у нас 65 участников уже нас собиралось сегодня на нашем вебинаре. Очень интересная будет информация, полезная для вас. Поэтому, кто не подключился, подключайтесь. Кто уже подключился, молодцы, слушайте. У нас будет запись, мы ее потом выложим. Но в любом случае, смотрите, у вас будет возможность задать вопросы, получить всю информацию и так далее. Her birinizi selamlarım, hoş gördük. Kimler ki koşulup, super koşulmayanları da mütləq koşun. Hele bir neçə vaxtımız var. Zəhmət olmasa öz çatlarınıza göndərin, herkes koşulsun. Çünkü çok vacib məlumatdır sizin işinizde, sizin yüngülləşdirən belə bir məlumatdır. Ona göre diqqətlə bağlaq. Elbette ki bu görüş qeydiyyat alınır ve sonradan sizlere veriləcək. Ama canlı canlı dinleyip sual vermek için mütləq burada olun. Сегодня мы обсудим с вами две вещи. Первая вещь – это то, что у нас немножечко поменялся интерфейс. Мы об этом расскажем. И, наверное, самое главное изменение, которое будет действовать, это, конечно же, кабинет приглашающего спонсора. Новый функционал, мы о нем немножко рассказали на директорской встрече. Сейчас мы покажем его более подробно, чтобы вы понимали, для кого это, как пользоваться, почему это важно, что, какие нюансы есть в этом функционале. Ve hal-hazırda biz size direktor görüşünde biz kısa bir məlumat vermiştik bunun hakkında. Ama indi biz etraflı məlumat verəcəyik ve nümunələr üzerinde göstereceğiz ki biz bunu necə edə bilərik. Elbette ki bu sadece dəvətli sponsor kabinetinden müdaxilə olunan bir hissi olacaq. Yani siz dəvətli sponsor olarak bunu edə biləcəksiniz. Bu çok vacib məqamdır. Bunu unutmayın. Итак, я расскажу немножко о кабинете приглашающего, именно приглашающего спонсора. Как вы понимаете, само название говорит о том, что это тот кабинет, где могут получать информацию и делать какие-то движения партнеры, которые являются приглашающим спонсором для кого-то. Секундочку. Зәхмәт булмаса язарды, сез килер яксы юк. Кемләр ишетеп язылар сез юк. Айтан ханым, сездә юк, хамыда бар. Ve ses var, süperdi. Все, ses gelir. Tam pisalı işte zvuku, ne yapayım? Ve hal-hazırda Vika dedi ki, biz size ümumi başa salacak ki, dəvətli sponsor kimdir ve dəvətli sponsor olarak siz neler edə bilərsiniz? Çünkü bu sırf dəvətli sponsorlar için ait olan bir hissedir. То есть в этом кабинете можно менять прямого спонсора человеку, да? То есть при этом вы все равно будете оставаться приглашающим для него спонсором. Ve bu kabinette siz birinci belediyenin seviyede olan sponsorunuzu değiştirebileceksiniz. Yani siz devletli sponsor olarak o insanın sponsorunu değiştirebilirsiniz. Что вы получаете? Во-первых, если смотреть на... Вы получаете экономию времени, сил и, в принципе, затрату того, что вы всегда пишете письма по таким вопросам в этический комитет. Birinci, biz neyi elde edirik? Birinci, biz onu elde edirik ki, biz vaxtımızı sərf edib, e-mail... Ve birinci odur ki biz ve birinci odur ki biz vaxtımıza sərfəli yanaşırıq. Biz vaxt itirmədən dərhal özümüz bu sponsoru dəyişdirə bilirik. Çünki bundan öncə uzun bir belə deyərdim proseduruydu. Biz operatorlara yazırdıq, operatorlar etik komiteyə yazırdı. Etik komitədə bu məsələyə baxıb bizə bu dəyişiklikləri kataloqun sonunda edirdi. Ona görə indi siz derhal neticeni elde edebilirsiniz, gözlemlersiniz ki katalogun sonu bu değişiklikler baş versin. То есть если вы приглашающий спонсор, то в течение каталога регистрации новичка плюс следующий каталог можно изменить прямого спонсора вашему новичку. То есть если ваш новичок пришел в каталоге, например, номер 4, то в течение 4 каталога и 5 каталога вы можете поменять прямого спонсора такому новичку самостоятельно, не обращаясь уже в этический комитет. Ve elbette ki siz yeni qeydiyyatdan keçmiş yeni bir brand partneri
Katalog keçdiyi dövrdə, qeydiyyatdan keçdiyi dövrdə və növbəti katalog ərzində, yəni iki katalog ərzində siz bu yeni brand partnerun sponsorunu dəyişdirə bilirsiniz. Yəni biri var, siz dərhal etdiniz və bunu başa düşdünüz, eyni həmin gündə dəyişdirə bilərsiniz və ya bir neçə gün keçdikdən sonra siz görürsünüz ki, bu fərqli strukturda yox, fərqli qoldadır, onda da siz iki katalog ərzində bunu dəyişdirə bilirsiniz özünüz, heç kəsə müraciət etmədən. Такие ситуации часто бывают, когда новичок регистрируется самостоятельно, да, там онлайн зашел, зарегистрировался, попадает не туда, куда вы бы хотели, где бы вы хотели его видеть. Либо, возможно, вы при регистрации случайным образом допустили ошибку. Вы сейчас можете это исправить, вам не нужно обращаться, опять же, я говорю, в этический комитет, писать заявление, ждать, когда это исправится. То есть вы в течение самого быстрого времени можете это сделать самостоятельно теперь. Ən çox problem əlbəttə ki, biz yaşayırıq nə zaman yeni brand partner, yeni, belə deyim, yeni bir insan özü qeydiyyatdan keçdiyi zaman sponsorunu düz qeyd etməyib başqa bir qola düşə bilər. Bunun üçün də sırf bax, bu bölüm çox vacibdir və əlbəttə ki, özünüz də qeydiyyat etdiyiniz zaman nəyisə yanlış edə bilərsiniz. Yəni, onun üçün sırf bu sponsoru dəyişdirmək bu qədər asan oldu. Что важно здесь понимать, да, о чем важно помнить? Как я уже сказала, во-первых, менять можно только в течение двух каталогов, то есть каталог регистрации и следующий каталог после регистрации новичка. Ve en böyle diyelim dikkat getirdiğiniz məqamlar nədir? Yadınızda qalsın. İki katalog ərzində siz bunu dəyişdirə bilirsiniz. Qeydiyyat olduğu katalog və növbəti katalog. İki katalog dedikdə bu 42 gün demək deyil. Kataloqun axırı siz qeydiyyatdan keçdirsə, demək növbəti kataloqda sizin də şansınız var. Если они зарегистрировались в конце каталога, только в пятом они могут. Все верно, да. То есть каталог регистрации, неважно в какую дату вы зарегистрировались каталога, в какой день каталога и следующий каталог. Второе, о чем важно помнить, такую смену спонсора можно делать только один раз в истории этого новичка. То есть мы не можем менять его каждый день, когда у нас настроение поменять спонсора новичку. То есть один раз подумали и перевели, если необходимо это. Və nəyi nəzərdə saxlayın? Birincisi o idi ki, iki kataloq ərzində, yəni qeydiyyatdan düşdüyünüz və növbəti kataloq. İkinci vacib məqam. Bu ən vacib məqamdır. Çünki siz kimisə bir dəfə cəmi dəyişdirə bilirsiniz. Yəni buradan götürüb bura qoydunuz, sonra bu, belə deyərdim, funksiya işləməyəcək. Ona görə maksimal dərəcədə çəkib qabağınıza qoyursunuz, düzgün baxırsınız ki, kimi hara aparmaq istəyirsiniz. Bu yeni brand partnerlərə aiddir və onda bir dəfə, bir dənə toxunuşla onu edirsiniz, ikinci toxunuş yoxdur. Менять можно только если вы для этого новичка являетесь приглашающим спонсором. То есть вы лично приглашали новичка, зарегистрировали его куда-нибудь, может быть, в свою глубину, либо в свою первую линию, ну, неважно. Главное, что вы приглашающий спонсор для этого новичка. Только таких новичков вы можете, только таким новичкам вы можете менять спонсора прямого. Və əlbəttə ki, dəvətli sponsor olaraq siz bunu edə bilirsiniz. Yəni, siz sponsor olaraq yeni bir partneri ya öz üzərinizə, ya hansısa, belə deyərdim, qollarınızın birinə qeydiyyat etmişsiniz, yəni bir neçə brand partnerdən sonra qeydiyyatdan etmişsiniz, fərq etməz. Əsas odur ki, sizin personalınızdır. Siz öz personalınızın hansı dərinliyinə etmişsiniz, fərq etmir. Əsas odur ki, siz dəvətli sponsorsunuz. О zaman siz onu görüb dəyişə bilirsiniz. Изменения можно делать, опять же, только в вашей персональной группе. То есть вы не можете делать изменения, то есть или переносить новичка выше по структуре. Вы не можете, ну, то есть вы можете делать изменения только с теми консультантами, с теми партнерами, которые находятся в вашей персональной группе. Və nəyi nəzərdə saxlayın? Dəyişiklikləri siz ancaq öz personalınızda edə bilirsiniz, personal qrupunuzda edə bilirsiniz. Yəni, sizə aid olan brand partnerlarınızla bunu edə bilərsiniz. Siz hansısa yeni gələni dəvətli sponsor olsanız belə, onu götürüb özünüzdən yuxarıya ata bilmirsiniz və yaxud başqa bir struktura ata bilmirsiniz. Sadəcə öz personalınızda bu dəyişikliyi edə bilirsiniz. Новичок, следующее, что важно помнить, новичок будет переноситься со всей своей персональной группы. То есть если под новичка, который уже зарегистрирован, уже какая-то команда у него есть, то когда вы поменяете ему спонсора, он перенесется вместе со всей персональной группой, то есть со всеми своими консультантами, которые у него уже есть.
Və nəyi nəzərdə saxlayın? Əgər yeni qeydiyyat etdiniz və bu qeydiyyatın altında bir neçə nəfər də qeydiyyat alındı, siz bu yeni brend partnyoru yerini dəyişdirdiyiniz zaman, sponsoru dəyişdirdiyiniz zaman Optoy zəncirlə birlikdə keçəcək o biri, belə deyərdim, sponsorun altına. И что важно еще понимать, что два дня на старте, в начале каталога, то есть воскресенье, понедельник, и два дня в конце каталога, последние два дня конца каталога, то есть пятница и суббота, такой функционал не будет доступен. Чтобы вы понимали, то есть не нервничали и ждали, когда откроется, либо если это уже в конце каталога, к сожалению, мы не можем поменять спонсор новичку, потому что здесь уже идет вопрос о квалификациях тех партнерах, откуда новичков будут забирать. А и və nəyi nəzərdə saxlamalısınız ki, bu belə deyək, dəyişiklikləri, bu proseduraları siz kataloq ərzində edirsiniz. Amma kataloqun ilk iki günü bu funksiya bağlı olacaq və kataloqun iki son günü bu funksiya bağlı olacaq. Yəni kataloq 5-ci, 6-cı günlər, kataloqun son günləri siz bunu edə bilməyəcəksiniz və yeni açılan kataloqla iki gün qabaq da edə bilmirsiniz və sonra edirsiniz. Yəni bu çox vacibdir, çünki bu zaman hər bir şey hesablanır və belə deyərdim, yoluna düşür deyə. Замина, на твой вопрос по поводу, могу ли я перенести новичка в директорскую команду, давайте мы уточним, потому что вообще-то это только для персональной группы работает эти штуки, да, то есть этот функционал работает только для персональной группы, но ну, посмотрим, да, посмотрим, я ответим на этот вопрос позже, дадим коммуникацию. Mən Zəminə xanım sizin sualınıza cavab veririk. Zəminə xanım sual verdi ki, mən direktor komandamda bu dəyişiklikləri edə bilirəm yoxsa yox. Yəni, məsələn, mən dəvətli sponsor olaraq direktorumun hansısa komandasına qeydiyyatdan etdim və onu oradan götürüb başqa bir komandaya qoya bilərəm ya yox. Hal-hazırda bu funksiya sadəcə personala aiddir və tam dəqiqliyi ilə siz dəvətli sponsor olub, bu da sizin komandadır deyə o komandanın direktor komandalarını dəyişiklik edə bilərsiniz yoxsa yox, bu nüansı belə deyərdim, biz tam dəqiqliyinə sizə geri dönüş edəcək. Çünki normalda personal üçün nəzərdə tutulub, komandalarda yox. Ага. Функционал доступен для всех, то есть любой человек, который является приглашающим спонсором, может воспользоваться этим функционалом. Да? То есть здесь ограничений нет по уровню там, или еще как-то. Главное, нужно помнить, что под того спонсора, но когда вы меняете спонсора, под этого спонсора, этот спонсор должен быть, ну, иметь право регистрировать, да, то есть как бы они, у него никакие ограничения на регистрацию, на то, чтобы он был спонсором, не стоит, то есть это нужно смотреть, иногда новички ставят галочку, типа, я не хочу быть спонсором, да, то есть вот если у этого человека будет стоять галочка, я не хочу быть спонсором, это есть в настройках профиля, вы можете проверить, то тогда вы не сможете просто поменять ему, ну, спонсора своему новичку и сделать типа, спонсора такого человека. Значит, галочка какая? Не хочу. Да, я отказываюсь быть спонсором. Есть такая в профиле консультанта. Və nəyə diqqət yetirirsiniz? Qeydiyyat etdiyiniz zaman belə bir funksiya var, onu hər biriniz baxa bilərsiniz. Təzə brand partnyoru qeydiyyatdan keçəndə mən sponsor olmaq istəmirəm. Əgər bu brand partnyor o quşu qoyubsa, mən sponsor olmaq istəmirəm, əlbəttə ki, sonra onun strukturu böyüdükdə və yaxud o kimisə dəyişmək istəsə, dəvətli sponsor belə olsa, onu edə bilməyəcək. Yəni bu momentdə, amma qalan dəvətli sponsor olaraq hər kəs iştirak edə bilər. Bu, yeni də gəlmiş direktora dair, top 15-lərə dair. Yəni, burada hər hansısa bir, belə deyim, ayrı seçkilik yoxdur. Kimlərsə edə bilər, kimlərsə edə bilməz. Hər kəs edə bilər. Sadəcə yeganə bilən bir şey var ki, qeydiyyatdan keçdiyi zaman, əgər özü quş qoymayıbsa ki, mən sponsor olmaq istəmirəm. Все эти, весь этот функционал будет доступен на личной странице на сайте. Заходите в свой личный кабинет и в разделе рекрутинг там будет прям такое как это, приглашающий спонсор, он так и называется, да, кабинет приглашающего спонсора, да, будет такая ссылка. Вы по ней заходите и там будут, вы будете видеть всех новичков, которые в принципе доступны для того, чтобы с ними производить какие-то изменения. Если этого новичка нет в этом, то скорее всего он либо зарегистрировался достаточно давно и уже нельзя ему поменять спонсора, либо вы не являетесь приглашающим спонсором для этого новичка. Və əlbəttə ki, bunun hamısını siz öz kabinetinizə daxil olduğunuz zaman, amma dəvətli sponsor olaraq kabinetinə daxil olduğunuz zaman görə biləcəksiniz.
Çünkü sadece sponsor olarak siz onları görebilirsiniz ve bu bölüme dahil olan da bu hesabatlar bölümünde var. Siz eğer görmürsünüzsə demek siz devletli sponsor değilsiniz veya bu insan sizin strukturunuzda değil. Ama siz devletli sponsorsunuz ve bu sizin strukturunuza düşübsə siz onu öz hesabatlarınızda görebileceksiniz ve orada belə bir siyahı göreceksiniz. Kimler ki yeni brand partnerdir ve kimleri ki siz sponsorlarını değiştirebilirsiniz. Это если коротко, да, о том, о чем я рассказала. Сейчас мы покажем вам, Фархад покажет это, как это происходит уже конкретно на сайте, всем расскажет, покажет, где это находится, какую кнопочку нажимать, что происходит. Главное, вы должны понимать, что сейчас это сэкономит очень много времени. Для вас это очень удобно, для нас это тоже очень удобный такой функционал, это экономит время и вам, и нам. И вот такие ошибки, которые получаются мелкие, вы легко можете исправить самостоятельно и вы сразу можете видеть все изменения, то есть не надо ждать там конца каталога или когда-то, то есть изменения будут моментально видны, то есть вы сразу будете эти изменения видеть, поэтому я передаю слово Фархаду, сейчас ему переведет. Да, hal-hazırda biz danıştık, size kısa da olsa məlumat verdik bu nədə, ama indi sehirli hissəsini Fərhad Bey size göstərəcək ki, siz özünüz, öz vaxtınızı, bizim vaxtımızı, herkesin vaxtını necə gözəl belə deyərdim, qısaldıb sərfəli istifadə edə bilərsiniz. Çünki siz bu dəyişiklikləri dərhal görəcəksiniz və yazmayacaqsınız ki, nə zaman bu dəyişikliklər baş verəcək, nə zaman biz bunu görəcəyik. Çünki biz yenidən qeydiyyatlar etmək istəyirik. Fərhad Bey, buyurun. Yo, Fərhad. Bir daha salam hər birinizə. Mən sizə texniki cəhətdən nə cür bu dəyişiklikləri etmək olar göstərəcəm. İlk olaraq şəxsi kabinetimizə daxil oluruq. Mən test nömrəyi ilə daxil olacağım bugün. Çünki bu dəyişiklikləri yalnız test nömrəsində, yəni bir partnyorunda keçirməyə cəhd edəcəm. Gəlin daxil olaq. Eyni qaydada siz də şəxsi kabinetinizə daxil olursunuz. Adi qaydada, yəni həmişə necə, indiki zamanda deyilə. Şəxsi kabinetə daxil olduqda sol menüda mənim biznesim və rekrutlaşdırma bölümünə keçid edirsiniz. Buradan isə artıq gördüyünüz kimi istifadəyə verilmiş yeni bölümdür. Dəvət edən sponsorun kabineti. Yəni artıq istifadəyə verilib, artıq daxil olub, qoşula bilərsiniz. Belə bir bölüm açılır sizdə. Burada gördüyünüz kimi sizə bütün məlumatlar təqdim olunacaq, yəni sizin strukturunuza aid və sizdə yəqin ki, bu daha çox olacaq, yəni bu sırf direktorlara və yaxud da sponsorlara, bir partnerlər siyahısı çox olanlara aiddir. Daxil olduqda gördüyünüz kimi hamısının adları qeyd olunub. Əsas olan burada keçirtmək düyməsi buradadır, yəni status bölümündə gördüyünüz kimi bu xanadadır. Və üstünə klik etdikdə gördüyünüz kimi artıq rəngi də dəyişir və rəngi dəyişdikdə artıq bu deməkdir ki, yəni siz bunu istifadə edə bilərsiniz. Gördüyünüz kimi burada artıq bir status var ki, uğurla keçirildi. Biz bunu test kimi etmişdik və artıq burada mümkün deyil. Amma keçirtmək düyməsi aktiv olan xanada isə artıq keçirdə bilərsiniz. Misal üçün, mən bu brand partneri qeyd olunan 98-02-84 gördüyünüz kimi. Bunu digər brand partnerinin yəni strukturuna mən keçirmək istəyirəm. Yəni, ola bilsin ki, təsadüfən bu qeydiyyatdan keçib birbaşa mənim üzərimdədir. Mən isə onu digər struktura keçirmək istəyirəm. Bunun üçün sadəcə olaraq burada qeyd etdiyim kimi status xanasında keçirmək düyməsində klik edirik. Bizə belə bir belə deyərdim, səhifə açılır və burada artıq biz istədiyimiz sponsora bunu keçirdəcək indi hal-hazırda. Gəlin bunu keçirdək hər hansı bir digər brand partnera. Mən qeyd edirəm brand partnerin kodunu. Bunlar hamısı test kodlardır, amma sizdə sizin öz kodlarınızdan istifadə edə bilərsiniz. Və təsdiqləyirəm. Bir dəfə klik etdikdə artıq həmən şəxsin, sponsorun adı qeyd olunur. Biz də yenə də qeyd edirəm, bu testdir. Və ikinci dəfə də klik edirik. İkinci dəfə klik etdikdə gördüyünüz kimi bizə bir daha da təsdiq mesajı gəlir. Və bunu da klik etdikdə artıq bizim brand partner uğurla keçirildi
Gördüğünüz kimi köçürüldükten sonra birbaşa ona aid olan sponsorun da nömrəsi burada eksik olunub. Benim için qeydiyyat tarixi. Yani bu kadar sadedir. Bir daha tekrar edelim. Benim biznesim rekrutlaştırma ve davet eden sponsorun kabineti. Burada daxil olursunuz ve keçirtmek düğmesini klik edirsiniz ve hemen anda size sayfa açılacak. Orada hemen sayfada qeyd edirsiniz, hansı sponsora keçirtmek istəyirsiniz ve təsdiqləyirsiniz. Yani bu kadar sadedir. Bu bizim dəvət edən sponsorun kabinetinə bağlı olan təlimatdır. Bütün digər məlumatlar artıq sizə verilib. Texniki cəhətdən burada əlavə olması bir məlumat yoxdur, mən deyərdim. Çünki hər şey çox sadədir. Mənim biznesim rekrutlaşdırma dəvət edən sponsorun kabineti. Burada gördüyünüz kimi klik edirsiniz və keçirirsiniz. Növbəti bizim yeniliyimiz daha öncə qeyd olunan profilin sazlanması bölümüdür. Profilin sazlanması bölümü bizdə dizayn baxımından bir qədər dəyişdirilib. Artıq gördüyünüz kimi, yəni bu məlumat artıq yəni siz də daxil olduqda bu qaydada olacaq. Bu qlobal dəyişiklikdir. Burada gördüyünüz kimi bizim məlumatlar artıq kateqoriyalar üzrə bölünüb və sizə birbaşa olaraq, misal üçün, ümumi məlumatlar lazımdırsa, ümumi məlumatlara daxil olursunuz və yaxud da hər hansısa bir digər əlaqələrlə bağlı məlumatlar üçün əlaqələr bölümünə daxil olursunuz və burada həmçinin təhlükəsizlik bölümü, bu PIN kod olan bölümdür, burada daxil ola bilərsiniz və yaxud da PIN kodunuzu dəyişdirmək üçün və s. Ödəniş məlumatlarına bağlı olan bölüm sizin bank hesabı, bank hesabı olan məlumatlardır. Təhlükəsizlik baxımından bu bölümə mən daxil olmayacağım. Özünüz daxil olub, öz məlumatlarınızı baxa bilərsiniz. Və həmçinin sənədlər, sazişlər. Burada siz sənədlərlə bağlı, yəni ilk öncə aktivasiyayla bağlı şəxsiyyət vəsiqəsinin şəklini yükləyə bilərsiniz və yaxud da digər sənədləri. Həmçinin daha öncə qeyd olunmuşdur. Başqa brend partnyorlara sponsorluq etmək istəmirəm. Ola bilsin sizə sual yarandı ki, bu hansıdır işarədir. Bu, burada qeyd etdiyim işarədir. Yəni sənədlər və sazişlər bölümündə gördüyünüz kimi başqa partnyorlara sponsorluq etmək istəmirəm. Əgər sizin sponsorunuz və yaxud sizin strukturunuzda olan sponsor bu işarəni qoyubsa, siz həmən şəxsə, həmən dəvət edən, yəni o sponsoru bu şəxsə köçürdə bilməyəcəksiniz. Bayaq öncə bu barədə məlumat verilmişdi. Bu həmən bu bölümdür. Bir dəqiqə qeyd edirəm. Sənədlər və sazişlər bölümü. Bunu qeyd edə bilərsiniz, yığışdıra da bilərsiniz. Yəni bu sadəcə sizin seçiminizdir. Bu həmən bu bölümdür. Profilin sazlanması bölümündə. Texniki təlim bu qədər. Texniki suallarınız varsa əgər verin, mən sizə izah eləməyə çalışacağım. Hörmətli brend partnyorlarımız, əgər bir saniyə. Zemfira xanım məlumat vermək istəyir, amma səsi gəlmir. Hörmətli brend partnyorlarımız, əgər suallarınız varsa, hələ ki hər kəs buradadır, buyurun, suallarınızı verin. Hal-hazırda verifikasiyanı özünüz etmək yox, mümkün deyil. Yəni, bu hissiyə hələ girişmirik. Hələ ki, sponsorlarımızı dəyişdirə bilərik. İndeks yazılır, ora nə yazmalı? İndeks ilk növbədə sizin posting indeksinizdir. Yəni, bu sadəcə olaraq indeksdir. Bunu siz dəqiqləşdirə bilərsiniz. Poçt məlumatlarından və yaxud da internetdən. O sizin ərazinizə olan aid məlumatdır. Dəyişəndə hər şey öz yerində qalır. Sevinç xanım qeyd edib. Nəyi dəyişəndə Sevinç xanım? Biraz dəqiq yazardınız. Yeni partner şəxsini yerləşdiribsə, yerləşdirmədən o silin. Xeyr, nələr etmişsizsə o qalır. Çünki siz, sizin kodda, sizin strukturda, hətta kimsə də sizin üstünüzdə artıq qeydiyyatdadırsa, siz keçirsiniz eyni o, belə deyərdim, командайла ва хэмэн балбонусларла. Вопрос заданы, что вдруг если я сделала балбонусы и при переходе в другую, например, мусор, у меня балл остается, ваш остается. Баллар галар. Спонсор дэйшэнда дэрэджа варса дэрэджа итмир ки. Суал. Зейнат, анверим.
Sponsor dəyişəndə dərəcə varsa dərəcə itmir ki. Если спонсор меняется, звание квалификации меняется. Ахан, bunun için de biz dedik ki, kataloğu iki gün kalmış, siz heç nə dəyişdirə bilmirsiniz. Və əlbəttə ki, zvaniyə itir deyəndə ki, yeni brand partner qeydiyyatdan keçib, məsələn 100 bal edibsə və bu 100 bal onun yuxarıdakı sponsorun dərəcəsinə təsir eləyirsə, bu 100 bal buradan gedəndə əlbəttə bu 100 bal daha aşağı olacaq. Yəni onun üçün də iki gün vaxt qoyulur ki, siz sürüşdürmə etsəz, bu komandanın da ballarına diqqət yetirəsiz. Спросили, что если перекинуть, то у нас это на наш уровень действует. Я говорю, конечно, действует, если она, например, сделала баллы бонуса и 7500 закрылся. 100 баллов уходит, значит, у вас не хватает 100. Да, да, поэтому спонсор, здесь надо понимать, здесь ничего, в принципе, для вас революционного нет. То есть, у вас всегда происходили такие ситуации, когда вы хотели новичка в другую команду, да, в другое место перенести. Просто раньше вы писали, сейчас писать не нужно, вы можете это делать самостоятельно, но баллы уходят вместе с новичком. Структура, которая под новичком, уходит вместе с новичком. То есть вы меняете просто дислокацию, да, место, где на данный момент прикреплен новичок. Все, больше ничего не меняется в этом отношении. Для новичка это ничего не значит, для вышестоящего спонсора, для вас в том числе, естественно, это... по-другому будет выглядеть ваша структура и количество баллов, которые у вас есть. Сен деканы Шидерсен, деканы Шидерсен, все. Это говорят, включите. И еще один вопрос, что мы можем перекидывать в свои разные группы. На этот вопрос мы уже отвечали. Siz öz personalınızda dəyişiklik edə bilirsiniz. 12%-lik strukturdan götürüb 18-ə ata bilirsiniz. Çünki bu sizin personalınızdır. Amma 22%-dirsə və bu ayrılıbsa, bunu biz qeyd etdik ki, bunu dəqiqləşdirib sizə geri dönüş edəcək. Çünki hal-hazırda personal üçün nəzərdə tutulub. Və Layla xanımın bir dənə sualı var ki, 21 gün keçibsə, Layla xanım, baxın, biz bir neçə məqam dedik ki, diqqət yetirin. Onlardan biri nə idi? Qeydiyyat düşdüyü kataloq mütləqdir. Yəni, hal-hazırda bu üçüncü kataloqda qeydiyyat etmişsiniz. 21 günü 4-də tamam oldu. 21 gün söhbəti biz aparmadıq. Qeydiyyatdan keçdiyi kataloq və növbəti kataloq. Sizin əgər qeydiyyatdan keçdiyimiz keçən kataloq edilsə, əlbəttə bu kataloq siz onu edə bilirsiniz. 21 gün tamam olubsa da. Yəni, biz burada gün demirik. Biz burada deyirik ki, qeydiyyatdan düşdüyü kataloq və növbəti kataloq. Yəni 21 gündə hələ burada sizə əlavə vaxt verilir. Замена вопроса, я не понимаю, это вопрос замена или утверждение, я не вижу просто вопрос, но новичок в будущем может изменить свое решение? Нет, ну то есть как бы, если у вас есть четкая позиция и вас... Слышно, да? Не слышно? Не хорошо слышно. Давай, я закрою, ты откроешь. Хорошо, да, давайте как-то так. Я говорю, что у Замина вопрос, новичок в будущем, может ли новичок, если я правильно понимаю, изменить свое решение? Может ли новичок в будущем изменить свое решение? Нет, не может. Ну, то есть, как бы, если вы уже один раз перенесли, то все. Новичок, в принципе, сейчас по правилам... Поговорим. Раз. Да, еще? Раз. Нет. Давай. Ну, не важно. Сейчас слышно? И не там просто. Когда я говорила, А, все, теперь слышно, да? Хорошо. Ага, все, замена, вот вы уточнили, да? При регистрации новичок не хочет быть спонсором, потом передумал, выбрал бизнес. А, он может потом снять себе галочку, ну просто и да, он сможет становиться спонсором. Это вообще без проблем, конечно. Это его решение. Заходит в себе личные кабинеты, там, где настройки личного профиля, и там есть
соглашение, кнопочка такая, раскрываете, и там есть, я там, где написано теперь, я хочу являться спонсором, не хочу являться спонсором, просто убираете эту, эту галочку, да, и все получается. Bəli, əlbəttə ki, Zəminə xanımın verdiyi sualına keçə bilərik ki, Zildən həmənki yeni brand partner bir neçə aydan sonra fikirləşdi və fikrini dəyişdi, biznes qurmaq istəyir. O sponsor ola bilər. Fərhad bəyin göstərdiyi, belə deyərdim, ardıcılıqla daxil olsaq və orada var idi ki, hara biz quş qoyduq ki, siz sponsor olmaq istəmirsiniz. O quşu oradan götürürsünüz və sponsor olursunuz. Это не должно быть в течение двух каталогов. В течение двух каталогов вы можете новичка куда-то перенести, да, вот в этом смысл. А новичок, ну, то есть ваш новичок, решение о том, что он хочет быть спонсором, он может поменять в любой момент. Это вообще никак не зависит от этого. Просто пока у него эта галочка будет стоять, к нему вы не сможете никого зарегистрировать. Все. Və baxın, belə bir sual var idi. Bu sualın aydınlaşdırmağı üçün nəyi qeyd etmək istəyərdi? Все, теперь тебя не слышно, да? Короче, без вагиной надо. Инди, иншаллах, ки сасым яхши гэлэр. Baxın və bu suala keçid edək. Zəminə xanım sual verdi ki, iki kataloq ərzində biz bunu etməliyik. Bu iki fərqli belə deyərdim məqamda bunları qarışdırmayın. Çünki siz əgər quş qoymuşsunuz ki, mən sponsor olmaq istəmirəm və ürəyiniz hava sponsor olmaq istəsə, siz bunu daxil olub dəyişdirə bilirsiniz. Bu sizin seçiminizdir və şirkət bunu sizin arxanızca qoyur. Amma sponsor dəvətli sponsor olaraq kiminsə sponsorunu dəyişdirirsinizsə, bu iki kataloq ərzində olmalıdır. Qeydiyyatdan düşdüyünüz kataloq və növbəti kataloq. İki gün sonra, iki gün qabaq kataloq bağlamamışdan, yəni bu iki gün bron olunur. Kataloqın ilk iki günü, kataloqın ilk son günü edə bilmirsiniz buna. Ortasında nə istəyirsiniz, edirsiniz bir dəfə. Если после решения стать спонсором прошли, нет, нельзя перенести. То есть если у вас есть новичок, да, под которого вы хотите зарегистрировать, если у вас есть новичок, буду так говорить, если у вас есть новичок, который поставил галочку, что он не хочет быть спонсором, но вы, как вышестоящий спонсор, решили перенести под него кого-то из своих других новичков, то пока он не снимет галочку, под него нельзя будет никого перенести. Пройдет этот два каталога, три каталога, неважно, пока вы не снимете эту галочку, нельзя. Если прошло два каталога, например, новичок снимает эту галочку, а вы хотели под него зарегистрировать такого новичка, который уже прошло уже два каталога с момента регистрации, то такого новичка туда перенести нельзя будет. Вот так. Да. Burada belə sual verdilər ki, iki aydan sonra fikrini dəyişdirsə nə iş edə bilərəm? Baxın, o fikrini dəyişdirə bilər və sponsor ola bilər əlbəttə ki. Amma siz dəvətli sponsor olaraq öz dəvətli sponsor belə deyərdim hesabatına, kabinetə daxil olduqda iki aydan sonra o siyahıda onun adı olmayacaq və siz onu heç nə edə bilməyəcəksiniz. Çünki yeni qeydiyyatdan düşəni sadəcə iki kataloq ərzində siz nə iş edə bilərsiniz. Okey. Verifikasiya olmamış, keçid etmək mümkündürmü? Elnara xanım, zəhmət olmasa siz bu suala cavab verərdiniz. Verifikasiya olmamış sponsor dəyişdirib. Если нет верификации, они могут делать переводы? Или верификация обязательно? Не могут. Не могут? Зема? Эльнара может быть. Элька, Зема. А, подождите, я должна им звук добавить. Bir dəqiqə, bizim ekspertlərimiz sizə cavab verəcək. Elnara. Tamam. Muradova. Qoşmuşdunuz onu? Zema. Zema, я тебя подключила. Пожалуйста, включи микрофон. Элька, напиши что-нибудь мне, чтобы я тебе твое это увидела. Как пишется? Как ты в зуме выглядишь? Земфира добавила. Зема, ты меня слышишь? Алло, да, да, да. Да, Зема, да. Зема ilk önce salamlıyorum mamını.
əvvəllər ərizə yazılanda sənədsiz təsdiq olmurdu, xeyr. Yəni vəsiqələr yüklənmədən, keçmədən sistemdən onları qəbul etmirdilər. Amma bu yeni proqram, yeni burada onlayn özləri edəndə bilmirəm onu dəqiq. Yəni olacaq ya yox. Baxın, köhnə sistemə baxsaq biz görürdük ki, verifikasiya olmadan heç bir sponsor dəyişmə mümkün deyil. Və çox ehtimal edirik ki, hal-hazırda da mümkün olmayacaq. Bu ikinci məqamdır ki, biz bunu dəqiqləşdirib sizə geri dönüş edəcəyik. Amma normalda pasport yüklənməlidir mütləq ki, bu insanda oradan da çalışan və çalışmaq istəyən brand partnerdir və ondan sonra siz istədiyiniz, yəni qeydiyyatdan keçirdiyiniz zaman sizin əlinizdə kopya pasportu mütləq olmalıdır ki, siz bunu hardansa götürüb bu danıları yazırsınız ora. Demək, pasportu da dərhal yükləyə bilirsiniz. Partnerun və yeni partnerun mütləqdir vəsiqəsi olması bəli. Aha, çox sağ ol, Zəma. Biri tatma qatan qoskovka novichkov можно перенести. Baxın, dəvətli sponsor olaraq kabinetinizə daxil oldunuz. Gördüyünüz bütün siyahıda yeni brand partnerları bir dəfə neçə dənəsini istəyirsiniz, dəyişdirə bilirsiniz. Yəni, bu yadda saxlayın ki, bu bir dəfə olacaq və ikinci dəfə sizə şans yoxdur onun yerini dəyişdirmək. Ona görə siz bütün yeni brand partnerları dəvət etdiyiniz, dəyişdirə bilərsiniz. Amma bunu çox düşünüb edin, çünki ikinci şans olmayacaq. Partnerimizdir, katalıq məhsul vurmasa, adı silinir. Zəhmət olmasa bu sualları, sizin sponsorlarınız var ki, sponsorlarınızı müraciət etməlisiniz. Çünki onlar bunu sizə ilk hər bir şeyi başa salmalıdır. Hal-hazırda biz dəvətli sponsor olaraq mövzusunu apardığımız üçün bu mövzuya uyğun olaraq suallar verin. Эльнара, я тебе сделала. Без верификации можно. Эльнара ханым cavab verdi ki, verifikasiya olmadan da siz sponsorunuzu dəyişdirə bilirsiniz. Elə? Я нажимаю, правильно? Elnara xanım qoşula bilmir səsinə, amma yazdı, verifikasiya olmadan siz bunu dəyişdirə bilirsiniz. Amma bu demək deyil ki, verifikasiya lazım deyil. Çünki bilirsiniz, verifikasiya mütləqdir. Çünki siz ilk öncə verifikasiya etməlisiniz. Niyə deyirəm? Bu yeni brand partner çalışır və sonra aşkar olur ki, bu haradasa başqa yerdə qeydiyyatı, təkrar qeydiyyatı və bunun çalışdığı hədər olmasın deyə mütləq onun pasportunu yükləyin. Çünki burada etik komitə baxır, hər hansısa uyğunlaşma varsa bu insana blok qoyulur. На что блок? Ну, на, наверное, блок на этот. Блок, галочка, наверное, стоит. Эльдар, зәхмәт булмаса, бер дәнә дәгик гейд эриярдым, нә нәзәрдә тотмыштым, нә язанда, чөнки там баша düşмәдем. Эльнарның сәсенә мен бирә белмәрәм, ана гөрә о Niyəsə görə bizə qoşula bilmir. Biz çıxsın. Siz suallar yoxdur? Siz bizi eşidirsiniz? Mənə bax. Eşidirsiniz, sizə plus işarələri qoyun. Çünki mənə elə gəldi ki, daha heç kəsə, heç kəsə eşitmir. Çünki çox səssizlik oldu. Ayo, eşidilir. Çox sağ olun. Super, onda demək ki, suallarımız yoxdur. So, bir-iki sual oldu ki, hansı demək olar ki, sual altında qaldı. Biz onları özümüz dəqiqləşdirib, sizə dəqiq məlumatı çatacağıq. Daha nələr olar, nələr olmaz qısa belə bir məlumatla. Hər birinizə təşəkkür edirik, çox sağ olun. Düşünürəm, bu məlumat da sizin üçün çox yararlı olacaq, çünki sizin vaxtınızı almayacaq, çox sərfəli və özünüz istədiyiniz kimin öz biznesinizi qura bilirsiniz. Çox sağ olun.
Çok sağ olun. Herkese teşekkürler.